Sehirli Nağıllar. Əziz balalar, indi Ofeliya nənəniz sizə maraqlı bir nağıl danışacaq. Diqqətlə qulaq asın. Tibet nağılı, dovşanlar və fillər. Meşədəki ağaçların insanların başındakı tüklər qədər sıx olduğu dövrdə Vaşaqlar adında bir fil yaşayırdı. Bu fil nəhəng, güclü, qüvvətli və ağıllı idi. Bu səbəbdən fillərin başçısı idi. Digər fillərə yol göstərir, onların öz aralarındakı mübahisələrdə vasitəçilik eləyərdi. Fillər hər axşam meşənin ortasındakı düzənlikdə yerləşən gölə gedib sərinləyərdilər. Sərin sularda çimər, bir-birlərinin üzərinə su fışqırdar, günün yorunluğunu atardılar. Fillər bu gölü çox sevirdilər. Amma gölün ətrafında yaşayan dovşanlar bu vəziyyətdən çox narahat idilər. Çünki nəhəng fillər gölə gedib gələrkən dovşanların yuvalarını tapdalayıb dağıdırdılar. Bir gün dovşanlar artıq buna tab gətirməyib, bu işə bir çarə tapmağa qərar verdilər. Əvvəlcə, ən yaşlı dovşan Şəlpəqulaq sözə başladı. Əziz dovşanlar, dostlar, bu iş belə davam edə bilməz. Bir çıxış yolu tapmalıyıq. Vaşaqların dərsini verməliyik. Yoxsa hər gün fillərin bizi əzməyi qorxusu ilə yaşamalı olacağıq. Azərbaycan Radiosunun Qızıl Fondu. Toplantıya qatılan bütün dovşanlar da eyni fikirdə idi. Amma heç kəs bu məsələyə bir əncam çəkə bilmirdi. Şəlpəqulaqdan sonra hər kəs söz alıb öz fikrini söylədi. Ən axırda dovşanların ən kiçiyi olan Çömçə qulaq danışdı. Dovşan qardaşlarım, filləri burdan uzaqlaşdırmağın yolu onları qorxutmaqdır. Əlbəttə, nəhəng fillər bizim kimi kiçik heyvanlardan qorxmaz. Amma mən sabah vaşaqların yanına gedib, gölün bugündən etibarən Ay imperatorluğuna aid olduğunu və beləliklə artıq suya girməklərinə icazə verilmədiyini söyləyə bilərəm. Əgər inandıra bilsəm, əminəm ki, bir daha cəsarət eləyib gölə yaxınlaşmayacaqlar. Yaşasın çömçə qulaq, yaşasın çömçə qulaq, deyə bütün dovşanlar bağırdı. Ertəsi günü axşam çömçə qulaq suda uyuyan fillərin yanına gələrək bacardığı qədər Hiddətli və cəsur görünməyə çalışaraq bağırdı. Ey nəhəng fil,
sənin burada nə işin var? Başaqlar ətrafına baxaraq, mənə deyirsən, balaca, deyə dilləndi. Bəli, sənə deyirəm. A, sən bu cəsarəti hardan almışsan? Üfləsəm, yox olarsan, Bura artıq Ay İmperatorluğunun ərazisidir. Ay özü fillərin bu bölgəyə yaxınlaşmasına qadağa qoyub. Özü yoxlamağa gəlib. Mənə inanmırsansa, özün bax. Cömçə qulaq göldə əks olunan ayın şəklini filə göstərdi. Həqiqətən də, bədirlənmiş ay o gecə çox böyük görünürdü. Gölün suyunda əksi par-par parıldıyırdı. Başaqlar suyun üzərində nəhəng ayı görüb çox qorxdu. Həqiqətən də ayın onlara cəza vermək üçün gəldiyini düşündü. Xortumunu qaldırıb bütün sürünü səslədi. Və gölün sahilindən dərhal uzaqlaşdı. O gündən sonra fillər həmin gölə bir də gəlmədilər. Siz balalar, nağılımız da burada bitdi. Gecəniz xeyrə qalsın, yuxunuz şirin olsun. Yuxu bilməz gözlərim, durmuşam keşində, mənim ürək sözlərim səslənir. Düşməz adım dilimdən, dolanır ayağım başına, heç dözə bilmərəm mən gözlərinin yaşı. Körpə balama.